Bu gün kəşf etməyə demək olar ki, zəbd ediliyən. Əncur mürəbbəli yumurtanı hazırladım. Dilinə görə bu Qarabağlıların səhər yeməyi idi. Ancaq bir Qarabağlı olaraq bundan sadəcə Instagram vasitəsilə xəbərdar olmuşam. Gördüyünüz kimi tavaya kərə yağı, əncur mürəbbəsi, biraz da su əlavə edib, əncirləri bir neçə hissəyə bölüb üzərinə yumurta əlavə edib bişiririk. Hazırlanması doğrandan da asandır. Ancaq dadına gəldikdə isə, vallahi nə yalan deyim, mənim damaq dadıma uyğun deyil. Çünki çox şirindir. Şirin olmaqda ancır murabbəsinə görə təbii haldır. Bunun da əlbəttə öz sevənliyi, öz yeyənliyi var. Yeyənə də, sevənə də nış olsun.